olduğumuzdan daha yaxşı və uca insanlar olaraq yaşamağa çalışmaq bizi həddindən artıq dərəcədə ikiyüzlülüyə və saxtakarlığa götürür. Həmçinin üzərimizə elə bir gərginlik yükləyir ki, çox daha pis vəziyyətlərə düşür və çöküntüyə uğrayırıq. Sigmund Freud. Apardığı elmi araşdırmalar nəticəsində insanlığı totem və tabulardan, yuxuların mənasız yozumlarından qurtaran Freud, psixoanaliz ilə bizim üzləşə bilməyəcəyimiz sirli daxilimizlə bizi qarşı-qarşıya gətirib. İlk dəfə o, açıq şəkildə insanın içində yatan və hamıdan gizlənən istəklərin bizim əsrlərdir daxilimizdə olub həyatımızı ciddi şəkildə dəyişdiyini vurğulayıb. O, psixologiya elmi üzrə bir dahidir. İllər boyu bütün yuxularını müşahidə edərək, onların necə yarandığını, hardan gəldiyini, ümumilikdə yuxunu və şuur altını araşdırıb. Elmə yeni baxış açısı qazandıran bu dahi, yazdığı elmi kitablarla yüzlərlə psixoloq, yazıcı və filosofa yol göstəricisi olub. Yuxularınızın əslində mənası olmadığını, bütün baş verənləri öz düşüncə gücünüzlə inanıb yaratdığınızı görmək üçün mütləq Freudin kitablarını oxuyun. Hər gecə yuxu gördüyünüz üçün onun elmə qazandırdığı fikirlərin o hələ doğulmadan öncə də dəbli olduğunu görəcəksiniz.